Hakim cərrah, endokrinoloq Xəqani Həsənov Samara Dövlət Tibb Universitetində təhsil alıb və internatura keçib. Avropa Tiroidologiya Assosiasiyasının mütəxəssisləri ilə birgə qalxana bənzər vəzinə aid məsələlərə həsr olunmuş simpozyumda Azərbaycan Endokrinologiya, Diabetologiya və Terapevtik Təlimat Assosiasiyası və Berlin Xemi AG Menarinin nümayəndəliyi tərəfindən təşkil olunan Qalxanvari Vəzinin Xəstəlikləri Teoriyadan Gündəlik Praktikaya adlı konfransında iştirak edərək sertifikatlara layiq görülüb. Həmçinin Azərbaycan Endokrinologiya, Diabetologiya və Terapevtik Təlimat Assosiasiyalarının təşkilatçılığı Avropa Tiroidologiya Assosiasiyasının mütəxəssisləri ilə birgə Ümumdünya Qalxana Bənzər Vəzi gününə həsr olunmuş, o cümlədən şəkərli diabet və onun ağırlaşmaları mövzusunda keçirilən konfransların iştirakçısı olub. Doktor, hoş geldiniz. Her vaxtınız xeyir olsun. Her vaxtınız xeyir olsun. Biz doktorumuzla keçen efirimizdə müalicəvi tərəflərindən daha çox yanaşmışdıq qalxanvari vəz mövzusuna. Bu dəfə isə biopsiya və cərrahi yanaşmalara toxunacaq. Adətən insanlar biopsiya deyəndə çox qorxurlar. Həm də bu boğaz nahiyəsi və başa yaxın olduğuna görə insanları başqa bir vahimə bürüyür. Bəli. Həqiqətən qorxmağa ehtiyac varmı doktor biopsiyadan? Əlbəttə ki, yox. Bilirsiniz necə deyirlər? Hər şey asandır, əgər bilirsənsə nə etmək lazımdır. Aha. Ona yəni görə, hədəfimizi biliriksə, işimizi biliriksə, hə, də yəni normal mütəxəssisə müraciət edirsinizsə, yəni heç bir inşallah problem olmur. Və biopsiyadan başlayarkən biopsiyanın ən çox insanlar tərəfdən qorxusu odur ki, əgər mən biopsiya etsəm, ora iynə dəysə, bu pis bir problemə çevriləcək, yayılacaq. Bəli. Və mən problem yaşayacağım, istəmirəm ona görə. Əlbəttə ki, bu yanlış bir fikirdir. Bu mifdir. Əlbəttə ki, ki, bu müayinə hansısa bir problemi, ona heç olmasa ən az miqdarda da belə oxşar bir problem yaratsaydı, heç bir həkim o müayinəni etməzdi. Yəni. Ona görə ki, biz insanlara kömək eləmək istəyirik. Biz istəmərik ki, onlara ziyan gətirəlik. Ona görə tam olaraq əlbəttə ki, yanlış məlumatdır. Biopsiya çox asan, çox rahat bir prosedurdur. Heç bir demək olar ki, fəsadı yoxdur. Ona görə əgər sizə həkim tərəfindən biopsiya məsləhət olunubsa, onu həkim sizə məsləhət görübsə, qorxmadan o müayinəni etmək lazımdır. Yaxşı, nəyə doktor. Görə? Aha, üzr istəyirəm. Buyurun. Bu nəticənin, bu müayinənin iki əsas, belə deyim, nəticəyə uyğun olaraq həkim tərəfindən hərəkət var. Bu biopsiya və ya sizi əməliyyatdan azad edir və ya problem varsa gələcəkdə probleminizin qarşısını alır. Yəni, doktor, nə zaman bəs biopsiya vacibdir? Vacibdir sözünü deyə bilmərəm. Necə? Yəni, göstəriş var. Yəni, hər şeyin göstərişi var. Əgər UZI nəticəsində bu qərarı həkim verir. Bəli. Əgər görürsə ki, bu düyün şübhəlidir. Belə deyək, loru dilində həkimlər çox vaxtı UZI həkimi və ya siz müraciət etdiyiniz həkimlər düyünü görərkən, UZI nəticəsini oxuyarkən, UZI şəkilləri olur, belə deyək, müayinənin şəkilləri. Ona baxarkən, məsəl üçün, əgər sizdə düyün kistoz düyündürsə, əlbəttə ki, bu şübhəli bir düyünə oxşamır. Bu halda isə heç bir biopsiya olunmur. Amma əgər sizin düyünüz sərtdirsə, əgər tərkibində kalsinatlar varsa, əgər sizin düyünüz 1 santidən böyükdür, yəni burada beynəlxalq protokollara uyğun olaraq, həkim müayinə və müalicə taktikasına uyğun olaraq bu məsləhət oluna bilər. Ki, əgər orada problem varsa, dediyimiz kimi, onun gələcəkdə sizdə daha böyük problem yaratmamaq üçün, qarşısını almaq üçün bu müayinə edilə bilər. Göstəriş nədir? Yəni, vacib, ya önəmli yoxdur elə bir şey. Bunu doktor qərar verir. Bəli. Doktor, bugün apardığınız müayinənin, belə deyək, biopsiyaların neçə faizində daha təhlükəli xəstəliklər üzə çıxır? Ümumiyyətlə, belə deyim, yenə də tibbi statistikaya görə, yəni həkimlər tərəfindən elmi araşdırmaların nəticəsinə uyğun olaraq sayılır ki, 95% düyünlər xoş xəstəl. Yəni, 3-5% düyünlər bəd xəstəl olabilir. Bu pasiyentlərin haradasa ürəyini sakitləşdirə bilər. Bəli, əlbəttə ki, yəni 100 xəstənin qabağımızda 100 xəstə olsa və yüzündə də düyün varsa,
Təxmini, yenə dedim ki, elmi statistikaya görə 3-də 5-də maksimum bədxəsərli törəmələr düğünlərdir. 95-i isə xoş xəsərli düğünlərdir. Və bunların əməliyyata ehtiyacı varmı, doktor? Əməliyyata göstəriş. Konkret biopsiyadan danışarkən biopsiyanın 3 nəticəsi var. Xoş xəsərli cavab, bədxəsərli cavab və elə bir növ cavab olur ki, biopsiya sizə cavab verə bilmir. Aha. Tam olaraq ki, sizin düyünüz xoş xəsəlidir ya bəd xəsəlidir. Bu da olur. Ehtimal var. Bəli, aha, tamamilə doğru. Elə növ cavablar olur ki, faiz söhbət olur. Yəni, elə bir cavab var ki, folikulyar neoplazma cavabı var. O heç nə demeyecek, mən onu indi açıqlayacağım. Aha. O nədir? Əgər biopsiya nəticəsində folikulyar neoplazma diagnozu gəlirsə, bu o deməkdir ki, loru dilində sizin 30% ehtimalınız bədxəsəli törəmədi, 70% isə xoş xəsəli. Burada çıxış yolu nədir? Təəssüf ki, bugünkü günə bu insana 10 nəfər biopsiya olunubsa, 10-unda bu nəticə gəlibsə, 3-ündə bədxəsəlidir, 7-sində isə xoş xəsəli. Sadəcə onu ayırmaq üçün hansında hansı növdür, bu 10 nəfərin hamısı əməliyyat olunmağı məsləhət olunur. Aha. Ki, kimdə o problem varsa onun qarşısını alınsın. O biri 7 nəfər xoş xəsəli cavab alır. Amma bunların hamısı əməliyyat məsləhət olunur. Ki, bunlar əməliyyat olunsun. Oradan doktor, kimlər izləmədə qalır? Məsələn, doktor deyir ki, vaxtaşı gələcəksən, biz nəzarət eləyəcəyik. Onu kimə deyirsiniz? Xırda düğünləri olanlara. Məsəl üçün, xəstə müraciət eləyir, müayinədən keçir, zobunu yoxlayır və məsəl üçün 8 milli və ya 11 milli, 15 milli düğün əşkarlanır, hormonlar yoxlanır, qan analizi verilir, kəs kim problem əşkarlanmırsa, xəstə bu zaman nəzarətdə olur. 3-6 aydan bir müayinə olunur, lazım olan müalicəsini alır və həkim tərəfindən müalicə yazılarkən həkim çalışır ki, bu düğünlər böyüməz. Doktor, cərrahiyyəsi. Cərrahiyyə insanların o qədər də sevdiyi bir sahə deyil. Bəli. Yəni, cərrahiyyə ilə bağlı bir qərar verildiğində insan həqiqətən güz ölçüb bir biçir. Xüsusən də zob xəstəliyində. Ay səs telimə toxunanlar, ay səsin batar, ay nə bilim, nəticəsi yaxşı olmaz. İnsanların vahiməsi var. Cərrahiyyə bugün necə aparılır? Müasir cərrahiyyə bugün pasiyentə bir rahatlıq verir mi? Əlbəttə ki, 20 il bundan öncə əgər 80% belə deyim, çox loru dilində, çox sadə bir formada deyirəm. Əgər 20 il bundan öncə 80% cərrahdan asılı idisa, bugün 80% avadanlıqlardan. Tip inkişaf edir. Bu qədər dəyişikliyi var. Əlbəttə ki, məsəl üçün, 20 il bundan qabaq lazer deyilən bir şey yox idi məsəl üçün. Bəli. Lazerdə biz elektron qayçıya deyirik, həm özü kəsir, həm özü damarları bağlayır. Bunun üstünlüyü nədir? Sizin əməliyyatınızın 2 saat əvərzinə 40 dəqiqə çəkir. Yəni, insan narkoz altında 2 saat artıq qalmır. 40 dəqiqə, 50 dəqiqə, maksimum 1 saat ərzində bu lazerin şotuna əməliyyatımız həyata keçirilir. Ümumiyyətlə, zob əməliyyatın 2 əsas fəsadı var. Səs telini zədələmək dediyimiz kimi. Risk budur. İkinci əsas risk, qalxana bənzər vəzi, ətraf vəzlər var. Paratiroid deyirlər, noxud boyda vəzlərdir. Onları qorumaq lazımdır. Ona görə ki, bizim bütün kalsi fosfor mübadiləmizi idarə edən bu parat hormondur. Bəli. Paratiroidlardır. Və əməliyyat zamanı onlar mütləq qorunmalıdır. Səs teli isə bu qaydan sinirimizdir və bugünkü günə də yenə də tibbi texnologiyalar inkişaf edib və mən ümumiyyətlə 99% halda çalışıram əməliyyatımı bu cihazı istifadə edin. Səs teli monitoru. Bəli. O nədir? Cihazdır, kompüterdür və əməliyyat zamanı biz ucluq istifadə edirik, onun ucluğu olur. Bəli. Və biz qaydan siniri gözümüzlə yox, artıq kompüterlə belə deyim, axtarırıq. Və onu taparkən bizə kompüter siqnal verir və biz ucə bilərkən o siniri qoruyuruq. Səs telini zədələmə ehtimalı sıfıra yaxın. Və ümumiyyətlə o səs telini deyərkən niyə zədəliyirlər həkimlər çox vaxtı? Onun problemi niyə, niyə kəsilir o? Kitablarda hamısı qəşək rəngli-rəngli göstərilir. Damar qırmızı rəng, nə bilim, belə. Bəli. Amma əməliyyat zamanı bu sinir damara oxşuyur. Tam damara oxşuyarkən ölçü olaraq da damara oxşuyur və qalxanvari vəzin
tam arkasından keçen bir sinirdir ve onu zədələmə səbəbi odur ki, onu damarla səhv salıb kəsirlər. Ve o səs teli monitoru dediğimiz o sinirə toxunarkən bizə siqnal verir ki, toxunduğunuz damar deyil. Damar deyil, tamamilə doğru. Bu sinirdir artıq. Və biz onu artıq bilərkən ki, bu sinirdir, qorur. Doktor, mən onu şəxsən gözlərimlə görmüşəm. Həqiqətən tamaşaçılarımız da yəqin ki, bunu öz gözləri ilə görsələr, bu qədər arxayın və rahat cərraha müraciət eləyərdilər ki, onların əlinin altında olan o monitoring cihazı həqiqətən bugün çox əvəz olunmazdır. Hətta doktor yanımızdaca əməliyyat eləyirdi insanı. Mənim şahid olduğum əməliyyat qalxanvari vəzin xərçəy əməliyyatı idi və doktor orada səs telinə toxunduğu an cihazın necə səs verdiyini bizə göstərdi. Dedi, baxın, görürsünüzmü, mümkün deyil burada mənim səs telini kəsməyim. Çünki mən bilirəm ki, hara toxunuram. Bilirsiniz necədir? Səs telini bir halda bilə-bilə zədələmək olar. Aha. Əgər siz gecikmiş zobda müraciət eləmişsinizsə və bu sinirə toxunubsa, yayılıbsa, bəli. Elə olur ki, məcburi olaraq onu tam kəsmək yox. Qismən. Zədələmək olur. Qalxana bənzər vəz. Qaydan siniri sıxarkən belə deyim, o sinirin uzunu dəyişilir. Yəni sıxarkən, yerini dəyişərkən sinir formasını dəyişir. Və vəz götürüləndən sonra sinir qayıdıb yığılanda bir müddət o səs batması ola bilər. Amma səs teli qorunubsa 3 aydan, 6 aydan sonra səs bərpa olur. Və doktor, artıq bugün cərrahi o qədər inkişaf eləyib ki, belə problemlərdə doktorlar zaten qabaqcadan bir məlumat verirlər. Yəni, hətta səs telinə toxunacaqlarsa və onu götürəcəklərsə ya da götürmək məcburiyyətində qalacaqlarsa, bunu pasiyentə deyirlər ki, baxın, belə bir riskiniz var. Bu artıq gecikmiş formalarda olur. Bu çox tez-tez rast gəlinmir və xəstə əlbəttə ki, bu məlumat verilir. Əlbəttə. Doktor, cərrahiyyənin üsulları. Məsələn, zamanında insanların boğazında bir kəsik gördüyümüzdə, hə, bax, zob əməliyyatı olub deyirdik. Amma bugün bunlar gizlədilir. Yenə də, kosmetik dikiş, dəri altı dikişlər bir ildən sonra izi də qalmır. Dəri qırışı ilə, hər insanın dəri qırışı var da, bilir, boğazda da dərimi qırışımız var. Biz çalışırıq o kəsiyi, dəri qırışın yolu ilə aparmaq ki, bir ildən sonra demək olar ki, heç izi də qalmır. Qadınlar üçün bu çox önəmlidir, bu kosmetik işlər. Ona görə biz maksimal dərəcədə kəsiyimizi də maksimal dərəcədə çalışırıq. İnci olsun, uzunu az olsun və ya dediyimiz kimi qaydada çalışırıq onu qırışla aparmaq ki, iz qalmır. Doktor, məsələn, başqa nahiyələrdən gəlinlərə, məsələn, ağız içindən var, sonra başqa bir üsullar var. Bunları tətbiq edirsinizmi, məsləhətdirmi? Bunlar belə deyək. Yeni bir forma, əməliyyat formasıdır və burada hələm ki, çox az göstərişlər var. Yəni, hər bir zobu o əməliyyatdan eləmək mümkün deyil. Bu xırda düyünlərdir, 1 santı, 2 santı düyünləri çıxarda bilərsiniz. Amma artıq 4 santı, 5 santı düyünlərimiz, böyük zobumuz varsa, artıq bugünkü günə hələm ki, bu praktiki olaraq Azərbaycanda yoxdur. Artıq bu mümkün də deyil. Bugün mümkün deyil bunlar. Çünki insanlar adətən eşidirlər. Məsələn, bir insan problemi olduğu an dərhal bir internetə girir, araşdırma. Hə, bu üsul da var, o da var. Adətən cərrahlara gedirlər ki, mənə bu üsulu edin, mən bunu istəyirəm. Yəni, bu artıq, mənim bu sualları həmişə verməkdə məqsədim odur ki, insanlardan eşidirəm bu sözləri və doktorlarımızın aydınlıq gətirmək istəyirəm. Xəstələr özləri bir-birinə o qədər məlumatlar ötürür ki, bilmirsən, kimə məlumat verərsən? Xəstənin özünə, yoxsa ətraf qohum əqraba, qonşulara məlumat çatdırasan? Yəni, xəstələr bu baxımdan dərmanları da başlayırlar özləri qəbul eləmək. Hə, bunun zobu var idi, dərman atır, mən də getdim, aldım o dərmanı qəbul eləyirəm. Və ya bu xəstə əməliyyat oldu, dərman atır, mən niyə atmıram, məsəl üçün belə... Yanaşmalar var. Belə də yanaşmalar var, bəli. Bunun cavabı odur ki, məsələn, konkret bu suala da cavabı odur ki, əməliyyatın iki əsas növü var. Tam tiroidektomiya, yəni qalxan vari vəzin iki payı var, sağ, sol. Və iki əsas növ əməliyyat var. Total, tam götürülür hər iki pay, o halda orqan götürülür deyə xəstəyə əvəz edici ömürlü dərman təyin olunur. Və o ömürlükdür, bəli. Elə növ əməliyyat var da, orqan qoruyucu deyək. Yəni, iki paydan biri götürülə bilər. Əgər sizin bir payınızda düyün varsa, o biri payınızda düyün yoxdur,
yoxdur. Sizə orqan qoruyucu əməliyyat məsləhət görəcəm mən. Ki, siz daimi əvəz edici dərmandan asılı olmayasınız. Yəni. Və kim bunu eşidirsə bilsin ki, fərqi nədir? Niyə bir xəstə dərman qəbul edir əməliyyatdan sonra, biri isə niyə qəbul etmir? Bəli. Burada amma bir məlumat da xəstəyə çatdırılır ki, sizin qalxan vari vəzninizin bir payı yerindədir. O deməkdir ki, sizin təkrar zob yaranma ehtimalınız var. Yəni sizin payınız yerində olarkən, o deməkdir ki, o payda da risk var artıq. Risk əlbəttə ki. Və bəzi xəstələr deyir ki, doktor, bəlkə tam götürüm elə, bir də əməliyyat olmayım, bir də bıçaq altına yatmayım həkim bıçağının altına. Burada yenə məlumat verməyə başlayırsan ki, sizin məsəl üçün iki böyrəyiniz var. Bir böyrəyinizdə problem olanda həkimə deməzsiniz ki, onu da o biri böyrəyimi də götürür, bəlkə məni orada da problem yaranır, bir də əməliyyata. Burada da həmin bir hal. Əgər siz sağlam adamsınızsa, düyünüz var, hormonal pozuntu yoxdursa, niyə özünüzü ömürlü darmandan asılı edirsiniz? Bəli. Məlumat verirsən, çox vaxtı xəstələr razılaşır. Və bir pay saxlayarkən siz əməliyyat ola bilərsiniz. 20 ildən sonra, 15 ildən sonra, amma bu dövrü siz darmansız yaşayacaqsınız. Yəni, bu az bir müddət də deyil. Əlbəttə. Çünki istənilən halda da içdiyimiz bir dərmanın yan təsiri də var. Yəni, bu mədəmizdən keçir, həzm sistemimizdən keçir. Niyə özümüzü bu qədər yan təsirləri 15-20 il müddətində məruz qoyaq? Doktor, əslində belə detallı danışmağınız və insanlara belə məlumat verməyiniz çox önəmlidir. Çünki cərrahiyyə deyəndə, biopsiya deyəndə, qalxan vari vəzin problemləri deyəndə, siz dediyiniz kimi insanların hərəsinin özünə məxsus bir yanaşması olur. Biri məsələn, hə doktor, siz məsləhət bilirsiniz, qoruyaq deyirsə, digəri təkidlə başlayır ki, yox çıxaraq onu. Hətta inanın, insan tanıyıram ki, yəni o orqan tamamilə çıxarılıb və dərmanını içmir. Yəni, yaşadığı şikayətləri də ona bağlandığını deyəndə anlamır yəni. Ki, məsələn, sən bugün ciddi bir problemlər yaşayırsan, bu sənin orqanının olmamasına və doktorun təyin etdiyi dərmanını içməməyinə bağlıdır, qəbul etmək istəmir. Yəni, çox qəribə yanaşmaları var insanların. Onlar bilirsiniz necədir? Onlar çox dözə bilməyəcək. Nə vaxtsa başlayacaq o darmanı içmək. Ona görə ki, orqanizm o da, çökür. Bəli, o qədər fəsadları var ki, qalxan varib vəz ümumiyyətlə, bizim bir Azərbaycanın bir tanımış həkimi var, Rəşad doktor, eşitmişsiniz. Bəli, bəli. Onun bir dənə efirinə baxmışdım, dedi ki, qalxan varib vəz elə bir orqan ki, orqandır ki, sizin saçınızın tükündən, ayağınızın barmağının dırnağına qədər problem yarada bilər. Ona görə qalxan varib vəz, xırda bir kiçik orqan olmağına baxmayaraq, funksiyası o qədər önəmlidir ki, və siz səhlənkarlıq edib, o dərmanı düzgün qəbul eləməsəz, vaxtında həkimə gəlməsəz, axırda yenə də gələcəksiniz. Ona görə ki, uca dözməyəcəksiniz. Çünki bədən artıq bunu qəbul edə bilməyəcək. Bir yerə qədər gücü çatacaq sizi idarə etməyə. Orqanlar, yəni bir şey başa düşək ki, qalxan vari vəzin əgər funksiyası pozulubsa, bir musiqi ansamblının dirijoru yoxdur deməkdir. Yəni, hər musiqi alətindən bir səs gələcək. Orada bir melodiya alına bilməz, orada bir musiqi alına bilməz. Alınmayacaq da və bir müddət sonra siz bunu özünüz hiss eləyəcəksiniz. Tamaşaçılarımız efir vasitəsilə bizi izləyənlər ekrandakı nömrələr vasitəsilə daha ətraflı məlumat əldə eləyə bilərsiniz. Və yeri gəlmişkən onda deyim ki, biz bugün daha çox müalicə tərəfindən daha çox biopsiyalar və cərrahiyyə tərəfinə toxunmağa çalışdıq doktorumuzla. Çünki insanların bu barədə bildiyi miflər çoxdur, qorxuları çoxdur. Amma bugün cərrahlarımız nə deyir? Cihazlarımız dəyişilib. Bəli. Cərrahiyyə üsulları dəyişilib, hətta doktorumuz dedi ki, 80% fərq var. Bəli, və belə deyək, dediyimiz kimi bizim əməliyyatımızın vaxtı maksimum 1 saat çəkir və xəstə əməliyyat olan gündən növbəti günü artıq evə buraxılır. Yəni, bu qədər də tez. Bəli. Bugün cərrahlarımız maksimum o operativliyə maraqlıdırlar. Çünki əllərində olan imkanlar buna yol açır ki, artıq rahatlıqla sizi yola sala bilsinlər, evə göndərə bilsinlər. Bu, bugün müasir insanın da işinə yarayır. Çünki hamı işləyir, hamı tez işinə qayıtmaq istəyir. Bəli, tez bərpa olmaq istəyir, tez işinə, gücünə qayıtmaq istəyir və biz maksimal dərəcədə ona çalışırıq, kömək edir. Yəni, istəyirsiniz, biz də sizə istədiyinizi veririk, deyə cərrahlarımız. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün və tamaşaçılarımıza onu demək istəyirik ki,
Ən əsası odur ki, qalxanvari vəzlə bağlı hər hansı bir ciddi problem yaşayırsınızsa, həkimlə sıx o əməkdaşlığı bacarmalısınız və zamanında bu problemi aradan qaldırmaq önəmlidir ki, sonra sizin ansamblın hər belə deyə, alətindən bir səs gəlməsin, orqanizm düz işləsin. Təşəkkür edirik. Çox sağ olun gəldiyiniz üçün. Siz sözünüzə yaxşı baxın.